Tamam, bugün sizinle səhər yeməyi üçün alacaq hazırlayıram. Qabımın içində 1 stakan süd, 3 yemək qaşığı qədər duru yağ var. Baxın belə. 1 yumurta. 2 xörək qaşığı şəkər. Sos əlavə edəcəm. 1 şəkərli vanili əlavə edəcəm. Bunları qəşəng qarışdırırıq. Yarı paçka qabartma tozu, hamısını əlavə eləmirik. Yarı paçka qabartma tozu və üzərini un əlavə edərək yumuşaq xəmir hazırlayacağıq. Baxın, belə bir xəmir olmalıdır. Sıyıq, yumuşaq xəmir alınır. İndi bunu necə pişirəcəm? Bismillah, bölüşürəm. Baxın, tavanı qoyuruq qazının üzərinə. Tavamız qurdu. Bir çay qaşığı, bir çay qaşığı qədər götürürük. Suyu qaşığı qoyuruq. Yumru-yumru belə qoyuruq ki, tez pişir, tez hazırlanır. Nəyini istəsiz yiyə bilərsiniz, istəsiz şəkərsiz eləyib, duzlu eləyib, pendirlə yiyə bilərsiniz, istəsiz də belə hazırlayıb, mürəbbələrlə yiyə bilərsiniz. Şirin hazırlayıb, çox şirin olmur, mürəbbə ilə, balla yemək yaxşı olur uşaqlar üçün. Qoyuruq pişməyə. Baxın, üzəri belə göz-göz, deşik-deşik olursa, deməli hazırdır, çövürürük o bir özünə. Baxın belə, çox tez hazırlanır, rahat hazırlanır. Baxın belə, hamısını pişirəm, sonra sizə göstərəcəm. Baxın, alaciklərimiz hazır oldu. 1 stakan süd, 1 yumurtadan, 3 qaşıq yemək qaşığı duru yağdan, 1 paket vanil, yarı paket qabartma tozu, 2 yemək qaşığı şəkər tozundan. Onu da aparana qədər, yəni sıyıq xəmir hazırladım və bu qədər aladikimiz olur. Çox tatlıdır, çox qəşə qoxusu var. Siz də hazırlayın, uşaqların ən çox sevdiklərindəndir.